Cəmiyyətdə kifayət qədər tanınan bir ailənin karantin qaydalarını pozaraq evində ziyafət təşkil etməsi insanlar arasında bir mənalı qarşılanmadı. Avqustun 18-də qızına öz evində nişan mərasimi keçirən sabiq millət vəkili, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni İlham Əliyev və onun qudası Rövşən Mustafayevin məhkəməyə gətirilərək inzibati məsuliyyətə cəlb edilməsi göstərdi ki, Azərbaycan hüquqi dövlətdir və hər kəs qanun qarşısında bərabərdir. Yəni, dövlətə meydan oxumaq istəyən hər kəs vəzifəsindən asılı olmayaraq layiqli cəzasını alacaq. Söhbətimizi studiyamızın qonağı, jurnalist, eyni zamanda Teleqraf Media Qrupunun rəhbəri Aynur Camalqızı ilə davam etdiririk. Xoş gəlmişsiniz Aynur xanım. Aynur xanım, bayaq qeyd elədim ki, bu ziyafət mərasimi cəmiyyətdə bir mənalı qarşılanmadı. Bir jurnalist kimi sizin mövqeyinizi öyrənmək istəyərdik. Buyurun. Təbii ki, haqlısınız. Cəmiyyət bu sosial şəbəkələrdə yayılan o həmin toy mərasimi ilə bağlı video görüntüləri təbii ki, bir mənalı qarşılaya bilməzdi. Təbii ki, bizim hamımızda çox ciddi həm təəccüb, həm də təəssüf hissi doğurdu. Çünki bunu edənlər sıradan bir insanlar deyildi. Toy mərasimini, ziyafətini həyata keçirən insanlardan biri 30 ildən artıq Azərbaycanda yüksək vəzifədə təmsil olunmuş bir şəxs, akademik Ramiz Mehdiyev və hazırki halda da Azərbaycan Milli Elmlər Akademiyasının rəhbəri və eyni zamanda onun kürəkəni sabiq millətvəkili olan İlham Əliyev və eyni zamanda qudası da mən bildiyim qədər hüquq mühafizə orqanlarında təmsil olunur. Yəni, bu ailələrin Azərbaycan qanunlarını heçə sayması təbii ki, ürək açan deyil. Biz dəfələrlə demişik ki, pandemiya müharibədir. Yəni, Azərbaycan hazırda müharibə şəraitində olan bir ölkədir və hətta hər iki cəbhədə müharibə şəraitində olan ölkədir. Həm ön cəbhədə, həm də arxa cəbhədə. Yəni, belə bir şəraitdə Azərbaycanda bilirsiniz ki, bizim bütün imkanlarımız, bütün potensialımız pandemiya ilə mübarizəyə səfərbər olunmuş bir vəziyyətdədir. Və belə bir şəraitdə sən operativ qərargahın qəbul etdiyi qərarlara necə görməzlikdən gələ bilərsən, Azərbaycan qanunlarını necə heçə saya bilərsən, təbii ki, bu absurddur və mən düşünürəm ki, buna vaxtında Azərbaycan qanunları belə deyək də çox gözəl bir örnək bir nümunə göstərdi ki, həmin insanlar dərhal cəzalandırıldı və mən düşünürəm ki, Azərbaycan cəmiyyəti də məhz Azərbaycan dövlətindən bu mövqeyini, bu iradəni gözləyirdi. Aynur xanım, qanunun bax belə şəxslər tərəfindən pozulması, yəni cəmiyyətdə kifayət qədər tanınan, söz sahibi olan bir şəxslər tərəfindən pozulması cəmiyyətdə hansı arzu olunmaz mesajları verə bilər? Bilirsiniz, mənim düşüncəmə görə təbii ki, bu mənim subyektiv fikrimdir. Hər halda o video görüntülərin sosial şəbəkələrdə yayılması təsadüf deyildi. Çünki, bilirsiniz, təbii ki, o ziyafətdə xeyli sayda məmur iştirak eləyib, məlumatlarımız var. Xeyli sayda orada çıxışlar olub, sağlıqlar deyilib, tostlar deyilib, amma onlardan yalnız biri, bilirsiniz ki, sosial mediaya ötürülüb. Və mən düşünürəm ki, həmin o çıxışda məhz dövlətə meydan oxumaq ştrixləri olduğuna görə o video görüntü bilərəkdən yayıldı. Təbii ki, pisləyirəm, heç bir halda, heç bir şəxsin dövlətə qarşı belə çıxış eləməyə haqqı yoxdur. Çox təəssüflər olsun ki, biz keçmiş rektor, Bakı Dövlət Universitetinin rektoru Abel Məhərrəmovun çıxışında dövlətçilik əleyhinə çox xoşa gəlməz fikirlərin şahidi olduq. Çünki Azərbaycanda hər kəs bilir ki, Azərbaycanın bütün uğurlarının, onu inkişafa aparan strategiyanın, proqramların, həyata keçirilən layihələrin müəllifi bir mənalı olaraq prezident İlham Əliyevdir. Yerdə qalan bütün məmurlar məhz onun belə deyək o proqramlaşdırdığı belə deyək qaydalar əsasında icraçılıqla məşğul olublar. Yəni burada hər hansı bir məmurun fəaliyyətini normadan artıq belə deyək təqdim etmək, şişirtmək, böyütmək mən düşünürəm ki, dövlətə qarşı çıxmaqdır. Çünki mən düşünürəm ki, hal-hazırki vəziyyətdə dövlət və prezident məfhumları eyniləşdirilmiş bir durumda olmalıdır. Çünki vəziyyət bizdən bunu tələb eləyir. Yəni biz Azərbaycanda stabilliyin, sabitliyin, inkişafın, tərəqqinin tərəfdarıyıqsa,
mütləq bax, bu məfhumlar bizim üçün yanaşı və bərabər olmalıdır. Çünki dövlətə qarşı çıxmaq, prezidentə qarşı çıxmaqdır mənim fikrimə görə, prezidentə qarşı çıxmaq isə dövlətə qarşı çıxmaqdır. Yəni biz burada bax, bunu müşahidə elədik və ən xoşa gəlməz məsələnin xoşa gəlməz tərəfi də ondan ibarətdir ki, yəni bu video görüntü yayıldıqdan sonra bu insanlar üzr istəmək əvəzinə, cəmiyyət qarşısındakı bu səhvlərini etiraf eləmək əvəzinə, əksinə onlar toplumun üzərinə getdilər. Məsələn, bir millət vəkilinin toyda iştirak eləmişəm, əcəb eləmişəm və yaxud da bir akademikin burada nə var ki, toydu, çağırıblar, getmişik. Yəni o qədər mən düşünürəm ki, bu xoşa gəlməz belə deyək açıqlamalar idi ki, bunu qətiyyən buna yol vermək olmazdı. Bilirsiniz, Azərbaycanda çox təəssüflər olsun ki, dövlətçilik ənənələri, dövlətçilik ərkanı tam oturuşmayıb bu ölkədə. Yəni, bilirsiniz, bu ənənələrin formalaşdırılması üçün prezident səviyyəsində, birinci vitse prezident səviyyəsində təbii ki, çox böyük addımlar atılır. Biz bunu görürük, müşahidə edirik və təqdir edirik. Amma ayrı-ayrı məmurların özünü qanunun fövqündə sayması, dövlətin fövqündə sayması yol verilməzdir. Bilirsiniz, hər kəsin müəyyən xidmətləri olur, az və ya çox dərəcədə. Dövlətin möhkəmləndirilməsi, sonra prezidentin qərarlarının icra olunması yönündə və düşünürəm ki, bu xidmətlərin hər biri dövlət tərəfindən də, prezident tərəfindən də yüksək qiymətləndirilib. Yəni, bundan artığını tələb eləmək, dövlətin və dövlətçiliyin fövqündə durmağa iddia eləmək, mən düşünürəm ki, bir daha deyirəm, bu dövlət qarşı çıxmaqdır. Yəni, cənab prezident də öz çıxışlarında dəfələrlə deyib ki, hər kəs bugün etdiklərinə cavab deyibdir. Keçmişdə nə etmisənsə, hansı xidmətlərin olubsa, bu dövlət tərəfindən kifayət qədər yüksək qiymətləndirilib və yüksək mükafatlarını alıb o şəxslər. Amma bundan sonra təbii ki, səhv edən və yaxud da qanunu tapdalayan, ayaq altına alan qanun qarşısında hər kəs kimi cavab verəcək. Baxın, mən sizə bir nümunə deyim. Bu sosial şəbəkələrdə niyə bu qədər aqressiya ilə qarşılandı? Bu pandemiya ilə bağlı sərt karantin rejimi ölkəmizdə tətbiq olunandan sonra biz nələrin müşahidə etdik? Hüquq mühafizə orqanları, xüsusən də polis, bu qaydaları pozanlara qarşı, belə deyək ki, çox ciddi şəkildə cəzalandırma mexanizmi həyata keçirildilər. Biz dəfələrlə bölgələrimizdə bunun şahidi olduq. Məsələn, Mingəçevirdə, Gəncədə bilirsiniz ki, İcazəsiz nişan mərasimi keçirən və yaxud da toy mərasimi keçirən insanları və yaxud da sünnət mərasimi keçirən insanlar Şəmkir rayonunda olmuşdu. Polis idarəsinə aparıldılar, cərimə olundular, yəni sərt şəkildə cəzalandırıldılar. O zaman sual yaranır ki, belə çıxır ki, qanunlar yalnız sadə insanlar üçündür, orta statistik azərbaycanlılar üçündür. Yəni, fəhlə əgər qanunu pozursa cəzalandırılır, amma yüksək vəzifəli məmur qanunu poza da bilər və qanunu heçə də sayar. Bilər. Yəni, bax, bu situasiyanın, bu xoşa gəlməz situasiyanın, dövlətçilik əleyhinə olan situasiyanın qarşısını almaq üçün mən düşünürəm ki, bugün ortaya qoyulmuş siyasi iradəni və atılan addımları yüksək qiymətləndirmək lazımdır və cəmiyyət tərəfindən də kifayət qədər yüksək qarşılanır. Aynur xanım, bax, bu kimi halların qınanması lazımdır. Və sizcə hansı qınaq tədbirləri görülməlidir? Artıq bir qədər əvvəl qeyd olundu ki, Siyavuş Novruzova partiya tərəfindən töhmət verilib. Bundan başqa hansı tədbirlər görülməlidir ki, bir daha belə hallar təkrarlanmasın? Bilirsiniz, təbii ki, qınaq olmalıdır və var. Sosial şəbəkələri təbii ki, hər birimiz izləyirik və orada görürük ki, bu addımlar təbii ki, cənab prezidentin qanunlarımızın aliliyinin qorunması yönündə atdığı addım kimi son dərəcə qiymətləndirilir və təqdir olunur. Və bunun davamı olaraq təbii ki, Yeni Azərbaycan Partiyası bir iqtidar partiyasıdır, hakim partiyadır və onun üzvü olan və Yeni Azərbaycan Partiyasının rəhbərliyində təmsil olunan bir şəxs əgər deyirsə ki, mən əcəb eləmişəm, qanunu pozmuşam, təbii ki, onun cəzalandırılması bir şərt idi və sevindirici haldır ki, Yeni Azərbaycan Partiyası rəhbərliyi tərəfindən ona töhmət verilib və eyni zamanda o həm də bir millət vəkilidir və mənim də bildiyim qədər artıq intizam komissiyasında onun məsələsinə baxılması gündəlikdədir və yəqin ki, intizam komissiyasının da müəyyən addımları olacaq. Amma bütövlükdə
kredi götürəndə bilirsiniz, mütləq bu aradakı o fərqlər aradan qaldırılmalıdır. Məsələn, biz bir müddət öncə Bərdə rayonunun icra başçısının da öz oğluna həyətində toy etməsi ilə bağlı məlumatları mediadan izləmişdik. O, Yevlax rayonunda yaşayır və onun həyətindən çəkilmiş fotoşəkillər də mediada yayıldı. Amma bununla bağlı heç bir ölçü götürülmədi və həmin şəxslər cəzalandırılmadı. Halbuki bu cəzalandırma metodu işə salınsaydı, mən düşünürəm ki, bax, sonraki bu hadisələr bəlkə də olmaya bilərdi. Və bugün baş vermiş bu hadisə ilə bağlı demək istəyirəm ki, baxın, fikir verdinizsə, qanunun ən sərt formasından istifadə olundu. 15 sutqalıq həbs cəzası verildi sabiq millət vəkilinə icazəsiz toy mərasimi keçirdiyinə görə. Və düşünürəm ki, qanunun aliliyini qorunmaq üçün mütləq bu addım atılmalı idi. Yəni, bilirsiniz, sadəcə bir cərimə belə deyək də, o üsulundan istifadə etməklə mərasim təşkil elədiyinə görə siz bilirsiniz ki, cərimə səhv eləmirəmsə 3000 manat civarındadır. Yəni bununla bu məsələnin belə deyək də, yoluna qoyulması alınmayacaqdır və ona görə də qanunun ən sərt üzü tətbiq olundu, azadlıqdan məhrum etmə və mən düşünürəm ki, bu artıq hər kəsə belə deyək ki, bir görk olacaq, nümunə olacaq ki, artıq qanunları pozmaq olmaz. Kim olursansa ol, əgər qaydaları pozursansa, qanun qarşısında cavab verəcəksən. Əgər operativ qərargah belə bir qayda tətbiq edibsə ki, 5 nəfərdən artıq insan bir yerə toplaşa bilməz, deməli bu qayda hamıya aiddir. Siz fikir verirsinizsə, ölkədə nə qədər yas mərasimləri olur, amma insanların kütləvi olaraq bir yerdə yığılmasının qarşısının alınması üçün o yas mərasimlərinin keçirilməsinə icazə verilmir. Və bir vacib nüans da odur ki, Xatirə xanım, buna niyə icazə verilmir axı? İnsanların sağlamlığını qorumaq üçün. Yəni, insanların bir yerdə toplanması, onların virusa yoluxması deməkdir, onların həyatı üçün çox ciddi təhlükələr deməkdir, risklər deməkdir. Bax, elə bu haqqında danışdığımız o ziyafətdə, toy mərasimində biz nəyə gördük? Kifayət qədər yaşlı insanların orada iştirak elədiyini gördük. Kimsə yəni, yaşı 65-i, 70-i keçmiş insanlar, onlara xidmət eləyən personal var, yəqin ki, onlar da restoranlardan ora gətirilmişdi. Yəni, ən müxtəlif yerlərdən gəlmiş insanlar, axı onların hər birinin, mən əminəm ki, sağlamlıq haqqında arayış və yaxud da COVID-19 testindən keçirmirlər axı. Ona görə də, yəni, birinci növbədə həm də bu məsələyə bu istiqamətdən, bu yöndən baxmaq lazımdır ki, bu atılan addımlar, bu da qadağalar, bu qaydalar hər bir insanın sağlamlığını qorumaq üçündür. Çünki Prezident İlham Əliyev dəfələrlə öz çıxışlarında nə deyib? Biz iqtisadiyyatımızı belə deyək, ayaqda saxlaya bilərdik və yaxud da insanlarımızın sağlamlığını qoruya bilərdik. Biz iqtisadiyyatı yox, insanlarımızın sağlamlığını seçdik. Yəni, dövlət, prezident bu qədər risklərə getdi. Bizim iqtisadiyyatımızla bağlı müəyyən çətinliklər ortadadır. Hər kəs bilir. Yəni, bütün dünya artıq iqtisadi çətinliklərin məngənəsindədir. Bütün dünya iqtisadi böhrən yaşayır. Belə bir şəraitdə siz bütün bunları heçə sayaraq, prezidentin bu yöndə göstərdiyi bütün fədakarlıqları heçə sayaraq özünüzə bir şəxsi məclis, ziyafət düzənləyirsinizsə, artıq bunun heç bir şeylə izahı yoxdur və bəraəti yoxdur. Aynur xanım, elə prezidenti qeyd elədiniz. Prezident hər bir addımı ilə, məsələn, maska taxmaqla, karantin qaydalarına riayət etməklə və dönə-dönə bu nümayiş etdirir ki, bütün insanlar cəmiyyət qarşısında bərabərdir, qanunlar qarşısında bərabərdir. Bəs, bax, bu məmurlar qaydaları pozmaqla nə demək istəyirlər? Cəmiyyətə hansı mesajı vermək istəyirlər? Siz çox maraqlı bir məqama toxundunuz. Prezident İlham Əliyev də, birinci vitse-prezident Mehriban xanım Əliyeva da hər zaman bizim insanlarımıza nümunə göstərirlər. Baxın, pandemiya başlayandan və ölkədə karantin rejimi elan olunandan sonra biz dəfələrlə bunun şahidi olmuşuq. Baxın, bilirsiniz ki, hər bir prezidentin bütün dünya ölkələrində belədir, prezidentlərin getdiyi yerlərə onlardan qabaq bütün təhlükəsizlik tədbirləri həyata keçirilir. Yəni, onların
təhlükəsizliyi qorunur, mühafizə olunur. Amma buna baxmayaraq biz dəfələrlə şahid olmuşuq ki, hansısa bir açılış mərasimlərində və yaxud da hansısa bir muzeydə Prezident ora girərkən biz onun maskalı görürük. Halbuki çox adam yoxdur, kütləvilik yoxdur. Nümayiş elətdirib dəfələrlə özü. Bəli, bunu nə üçün edir cənab prezident? Öz şəxsi sağlamlığını qorumaq üçünmü? Qətiyyən, yəni onun şəxsi baxımdan sağlamlığı üçün əslində bir risk, təhlükə görmürük biz o səhnələrdə. Amma o bunu ona görə eləyir ki, hər bir azərbaycanlı başa düşsün, anlasın ki, onun təhlükəsizliyi, yəni sağlamlığı üçün bu addımı atmaq vacibdir. Yəni biz aylardır ki, bu pandemiya başlayandan bəri bilirsiniz, media olaraq, sosial media olaraq bu yöndə nə boyda biz maarifləndirmə işləri həyata keçiririk. Yəni bizim yazdıqlarımız, dediklərimiz təbii ki, bir tərəfə, amma cənab prezidentin göstərdiyi şəxsi nümunə bir tərəfə. Mən düşünürəm ki, onun effekti, onun təsir gücü daha çoxdur və eyni zamanda biz bunu birinci vitse-prezident Mehriban xanım Əliyevanın da addımlarında görürük. Bütün tədbirlərdə hansından ki, açılış mərasimlərində və yaxud da yenə deyirəm muzeyə baxış keçirərkən biz nəyə görürük? Mehriban xanım da maskadan istifadə eləyir, sosial məsafə gözlənilir. Yəni bu addımlar hamısı insanlara, ölkə əhalisinə bir örnək göstərmək üçün, nümunə göstərmək üçündür. Məmurların bu addımı atdığına gəlincə, çox təəssüflər olsun ki, biz 2018-ci ildə də buna bənzər, belə deyək də, olayın şahidi olmuşduq. O zaman Bakı Dövlət Universitetinin rektoru olan Abil Məhərəmovun timsalında, İspaniya səfərində onların dövlət əleyhinə, dövlətçilik əleyhinə müəyyən çıxışları olmuşdu və sonra bu mediaya təbii ki, sızdı və düşünürəm ki, bax, bu insanların dövlətçiliyimizə bu cür, belə deyək də, bunu hücum mu adlandıraq, yoxsa meydan sulamaq kimi qeyd eləyək, bax, bu, belə deyək də, bax, bunun işartıları görünməkdədir. Və bu insanlar başa düşmürlər ki, Azərbaycanda xalqla dövlət arasında, mən yenə də dövlət və prezident məfhumunu eyniləşdirirəm, çox böyük bağ mövcuddur, çox böyük bağlılıqlar var və hər hansı bir məmurun bu yöndə hansısa bir iddiaya düşməsi tamamilə yanlışdır və dəfələrlə Azərbaycan xalqı stabilliyi, inkişafı, sabitliyi seçdiyini göstərib. Yəni, biz ölkədə keçirilən prezident seçkilərində bunun dəfələrlə şahid olmuşuq ki, xalqla prezident arasında, xalqla dövlət arasında çox möhkəm bağlar mövcuddur. Bu sayğıya, sevgiyə, inama, belə deyək, söykənən təbii ki, münasibətlərdir. Çünki Azərbaycan xalqı o qədər müdrikdir ki, son, belə deyək, bizim 30 illik tariximizə fikir versəniz, siz bunun dəfələrlə şahid olarsınız ki, Azərbaycan xalqının müdrikliyi bütün çətin zamanlarda özünü göstərib. Yəni, sınaq anında Azərbaycan xalqı həmişə düzgün qərarlar qəbul eləyib və həmişə, belə deyək ki, Azərbaycan dövlətçiliyini seçib və düşünürəm ki, hansısa məmurun bu yöndə, hansısa belə düşüncəsiz addımlar atması, xulyalara düşməsi əhəmiyyətsizdir və bu addımı atanlar, bu xulyaya düşənlər qarşılarında hər zaman Azərbaycan qanunlarını və Azərbaycan xalqını görəcəklər. Təşəkkür edirəm, Aynur xanım. Sağ olun. Qonağımız jurnalist Aynur Camal qızı idi. Biz məmurlar tərəfindən karantin qaydalarının pozulması və cəmiyyətin buna reaksiyasından danışırdıq. Görüşənədək.